Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Əziz izleyiciler, videoya keçməzdən əvvəl videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Hər birinizə öncədən təşəkkürlər. Azərbaycanın xalq artisti, tanınmış gitara ifaçısı Rafiq Hüseynov palataya köçürülüb. Yeniyavaz.com xəbər verir ki, bu barədə APA'ya onun həyat yoldaşı Güllü Hüseynova məlumat verib. O bildirib ki, Hüseynov hazırda palatada müalicəsini davam etdirir. Səhhətində əvvəlkinə nisbətən xeyli irəliləyiş var. Qeyd edək ki, Hüseynovun səhhətində xroniki xəstəliklərin kəskinləşməsi nəticəsində ciddi problemlər yaranıb. O, yanvarın 28-də Heydər Əliyev Fondunun xətti ilə Bakı Sağlamlıq Mərkəzinə yerləşdirilib.